Salam, kanalıma hoş geldiniz. Bugün ləzzətli suplarımızdan olan bol tərəvəzli küftə hazırlayacağım. Əgər sizlər də mənüsurlu küftə hazırlamaq istəyirsinizsə, videomu sona qədər izləyin. Qazanın içərisinə bol su töküb odun üzərinə qoyuruq. 400 qram tikə mal ətini 2 baş soğanla ət maşınından keçiririk. Əti əvvəlcədən 3-4 saat əvvəl soyuq suda saxlayıb tez-tez suyunu dəyişirəm. Daha sonra ət maşınından keçirirəm. Belə etdikdə ətin kəfi olmur, qanı qoxusu axıb yedir. Çəkdiyim ətin üzərinə kişniş, şüyüt, nanə doğrayıb tökürəm. Yuduğum 2 xörək qaşığı yumru düyünü ətə əlavə edirəm. İstiyotunu, duzunu əlavə edib yaxşıca qarışdırıram. Küftə hazırladığımız əti 5-6 dəqiqə yaxşıca qarışdırmaq lazımdır ki, küftələr dağılmasın. Qarışdırdığımız ətlərdən əlimizin içi boyda kiçik küftələr hazırlayırıq. Kiçik qazanda su qoyub qaynadırıq. Qaynayan suya hazırladığımız küftələrdən tökürük. Belə etdikdə hazırladığınız küftələrin həm rəngi, həm də dadı çox gözəl olacaqdır. Bir qırnıq da kəf hazırladığınız küftənin içərisində olmayacaqdır. Küftələri 3-4 dəqiqə qaynayan suda saxlayandan sonra çıxardıb, küftə pişirdiyim qazanın içərisinə tökürəm. Bəziləriniz fikirləşəcəksiniz ki, belə etdikdə ətin dadı tamı axıb gedəcəkdir. Xeyr, əksinə pişirdiyiniz yeməyin həm rəngi, həm dadı çox gözəl olacaqdır. Küftələrimiz bişənə qədər küftənin soğanını doğrayırıq. Bir böyük baş soyub yuduğum soğanı xırda şəkildə doğrayıram. Doğradığım soğanı tavaya töküb, üzərinə 3-4 xərək qaşığı kərə yağı, 1 çay qaşığı duz əlavə edib, qapağını örtüb, odun üzərinə qoyub bişirirəm. Soğan bişənə qədər tərəvəzləri doğrayıram. Yuyub təmizlədiyim bir şirin biberi xırda şəkildə doğrayıram. Yuyub təmizlədiyim bir acı biberi də xırda şəkildə doğrayıram. Siz bişirdiyiniz küftələrin sayına görə tərəvəzləri artıra bilərsiniz. Yuyub təmizlədiyim bir böyük kökü xırda şəkildə doğrayıram. Kökü doğramayıb süzgəcdən də keçirə bilərsiniz. Yuyub soyduğum bir böyük pomidoru xırda şəkildə doğrayıram. Küftənin soğanını qızartmaq lazım deyil, pişib bölmüş soğanın içərisinə doğradığım tərəvəzləri əlavə edib qarışdırıram. Tavanın qapağını örtüb tərəvəzlər yağa düşənə qədər bişirirəm. Artıq küftələrimiz də qaynayıb hazırdır. Yağa düşmüş tərəvəzləri 3-4 dəqiqə qovurub götürürəm. Yağda qovurduğum tərəvəzləri küftəyə əlavə edib qarışdırıb qapağını örtüb 5 dəqiqə bişirirəm. Yuduğum 2 xörək qaşığı yumru düyünü küftəyə əlavə edib qarışdırıram. Soyub yuduğum 4 baş kartoşkanı 2-yə bölüb küftənin içərisinə tökürəm. Küftəyə zövqə görə duz, pul biber əlavə edib qarışdırıram. Qapağını örtüb kartoşkası bişənə qədər bişirirəm. Kartoşkası bişmiş küftənin üzərinə yuyub təmizləyib xırda doğradığım kişniş, şüyüt, nanə əlavə edib qarışdırıb küftəni odun üzərindən götürürəm. Artıq çox ləzzətli mən üsullu küftə hazırdır. Hazırlayıb dadan hər kəsə nuş olsun.